Hər bir vaxtınız xeyir olsun. Kombinasyonlu peç deyirlər buna. Professional peç. Gördünüz. Ürək sizə müraciət eləsin. Qiymət 900 manatdır. Bu da paketləmə aparatıdır. Bildiyinizdə büküb hər bir şeyi paketləmək üçün. Digər qardıqalı zad bişirən qazanların zadın videosu var. Həyət şeydə səhifəmizə girib baxa bilərsiniz. Nerj qab qaşıqlar, pizza aparatları, hər şey. Kafe, restorana aid nə deyirsiniz? Boş qablar, zadlar, qab, qaşıq, sonra bax bu katalka, xamır qoyursan oradan buraxır yuxa yayan. Ürək istəyən olsa müraciət etsin. Nerj qab qaşıqlar, praşki bişirən aparatlar, qarğalı bişirən, çöl alveri üçün, dəniz qırağı üçün qazanlarımız var. Teniniz adlı səhifədə videolar var. Nerj çörək qabları, hər şey. Çaşqalar, kofe çaşqaları, hər bir şey babarımızdır. Sok çəkən, dönər zad, hamburger zad qızdıran hər bir şeyimiz var. Görürsüz. Nerj qazanlar çoxdur. Səhifədə aşağıda videolar var. Stol, stullar, tikinti materialları, qab qaşıqlar, xalacenniklər. Girin baxın orada. Duz qabıdan tutmuş kül qabı yazan restoran, kafeyə aid rumkalar, hər bir şey var. Ürəyi istəyən müraciət eləsin. Səhifədə aşağıda videolar varımızdır. Dönər aparatları, hər şey. Beləncə tok samovarları, kofe zad üçün dönərin şişləri, samovarlar, qab qaşıqlar, çayniklər, qazanlar görürsüz. Dibində spiral olan, ten olan qazanlarımız da var belə. Siloslən, hər şey. Ürəyi istəyən müraciət eləsin. Görürsüz bax nə qədər qab qaşıqlar var. Kəpkir, çömçələr, zadlar, hər şey. Ürəyiniz nə istəsiniz. 6 təkərli 40 litrlik, 50 litrlik deyə orada görürsüz. Qazanlar da var. Hər bir şeydə tərəzidən belə hər bir şey varımızdır.